Ən dəməli hansı spirdə asimetrik karbon atomu mövcuddur? Gəlin asimetrik karbon atomu necə tapılır ona baxaq. Deməli asimetrik karbon atomu olması üçün iki şərt lazımdır. Həmin karbon sp3 hibrid vəziyyətində olmalıdır və həmin karbona 4 dənə müxtəlif bir şey birləşməldir. Gəlin baxaq. Baxıram ki, ümumiyyətlə burada bütün karbonlar sp2 hibrid vəziyyətindədir. Yəni 2 qat rabitə, 3 qat rabitə yoxdur. Ə ikinci şərti biz yoxlayaq ki, yəni bir karbonun müxtəlif birləşsin. Yəni məsələn burada bir bu karbon ə, asimetrik deyil, 3 dənə hidrogen eyni bir şey birləşib. Yəni asimetrik deyil. İkinci karbona baxaq. Ə, söhbət bu karbondan gedir. Bu karbona ə, baxıram, bir hidrogen birləşib, bir hidrogen, bir OH, CH3, bir də propil fikir verin 4 dənə müxtəlif bir şey birləşir. Deməli burada simmetrik karbon atomu mövcuddur. İkinciniyə baxaq, birinci, ikinci karbona. Burada daha doğrusu biz nömrələnmə 1 2 3 üçüncü karbon hesab edilir. Yəni bu karbona bir dənə metil birləşib, yenə də metil birləşib. Yəni 2 dənə eyni bir şey birləşərsə asimetrik karbon atomu deyil. Yəni burada da eyni zamanda 2 hidrogen, 2 hidrogen. Yəni burada asimetrik karbon atomu yoxdur. Üçüncünü baxaq, yoxlayaq. E, karbonlar sp3-dür. E, baxıram bu karbona 3 dənə eyni bir şey birləşərsə asimetrik karbon atomu deyil. Burada da eyni zamanda 2 dənə hidrogen birləşib. Yəni 4 e, dənə müxtəlif birləşməlidir. 4-cü e, dördüncü, 4-cüyə e, baxaq bu karbon asimetrik deyil. Bu karbon isə asimetrikdir. Nəyə görə? Çünki bu karbona 1 CH3, 1 OH, 1 hidrogen və baxın, izopropil birləşib. Söhbət gedir burdakı karbondan. Baxın, bu karbondan gedir. Deməli, burada asimetrik karbon atomu var. Bəs bu karbona baxaq. Bu karbona da 2 dənə eyni ə radikal birləşibsə asimetrik karbon atomu deyil. Burada da eyni zamanda 2 hidrogen birləşiyə oynasa asimetrik karbon atomu yoxdur. Ə, gəlin axırıncı altıncıya baxaq. Ə, bu karbon asimetrik deyil, çünki H2H2, -H2. yəni biz onu açıq belə yazsaq, baxın belə göstərsək, iki dənə eyni bir şey, yəni CH2 olan asimetrik karbon atomu ola bilməz. Yəni burada bu asimetrik deyil. Ə, e, lakin burada ikinci karbona fikir verin, bu bu karbona. Burada bu karbona bir dənə hidrogen birləşib, bir dənə CH3 metil. Baxın, bu asimetrik karbon atomu burada mövcuddur. Düzgün cavab 1, 4, 6 olacaq. Deməli, yada saxlayaq ki, asimetrik karbon atomu olması üçün ilk şərt karbon sp3 hibrid vəziyyətində olmalıdır. Və həmin karbon 4 müxtəlif bir şey birləşməli. Yəni bu hər iki şərti ödəyərsə asimetrik karbon atomu hesab ediləcək.